Hər vaxtınız xeyir olsun dostlar. Artıq 2 gündür, artıq 3-cü günə keçdim. Yol gəlməkdəyəm. Qarabağa doğru bu yol başlayıb Horadiz şəhərinə qədər davam edəcək. Mən tək başına yola çıxdım. Məqsəd elə buydu ki, tək başına yola çıxmalıydım və yol boyu insanlarla görüşüb onlara çağırış etməliydim. Bu həm dünyada sivilliyin rəmzidir. Bir humanizmə söykənən metoddur. Artıq 100 kilometrdən çox yol qət eləmişəm. Uzun bir məsafədir bu. Və çətinliklər də oldu, əziyyət də oldu, amma insanların reaksiyaları bütün bunların hamısını kölgədə qoyur. Dünən gecə namaz otağında qalmağı tərcih elədim və xeylaq insanla danışdım, tanış oldum. Hər kəs Qarabağa getmək istəyir, hər kəs Qarabağın azadlığını istəyir. Baxmayaraq ki, mənim dünən axşam qaldığım yer Nəvayi idi. Nəvayi vətəndaşları da, orada yaşayan sakinlər də Qarabağ istəyirlər, Qarabağ üçün hər bir mərhumiyyətə hazır olduqlarını bildirdilər, döyüşməyə hazır olduqlarını bildirdilər. Bu deməkdir ki, Qarabağ halimizindir. Bu deməkdir ki, bütün azərbaycanlılar, tək məcburi köçkünlər yox, hər kəs Qarabağa getməyə, ona sahiblənməyə hazırdır. Bu məni çox sevindirir, Qarabağ hamımızındır. Mən dünən ağacın altında oturub canlıyayım eləmişdim. Bugün isə ağacların yanında bir ilan gördüm və fikrimi dəyişdim. Məcbur oldum, yol üstü bir kafedə edim bunu. Yol boyu gedirən maşınlar saxlayır, dəstək təklif edir, heç kim başa düşmür. Elə bilirlər, maşın yoxdur və deyirlər, hara gedirsən apara. Budur bir-birinə qovuşma, budur bir-birinə sahib çıxma. Səhhətim yaxşıdır, özümü yaxşı hiss eləyirəm, davam eləyəcəm. Bu canlı yayımı açmaqda məqsədim ondan ibarət idi ki, bir çox sualları cavablandırım. Mən danışa-danışa sualları oxuya bilmirəm, çox təəssüf ki. Amma sonradan qərara gəlirəm ki, oxuyum, tanış olun və hamısına ümumi cavab verin. Bugün bizim əsas mövzumuz təşkilatlanma olmalıdır. Biz bilirsiniz ki, məqsəd qoymuşuq ki, 2 milyon azərbaycanlı Horadizdə toplansın, Horadiz şəhərində toplansın və biz Qarabağ istədiyimizi bütün dünyaya bəyan eləyək, özümüz bunu nümayiş elətdirək. Çox ciddi reaksiyalar var, Gəncədən reaksiyalar var, mən təşəkkür eləmək istəyirəm. Qarabağ veteranları var Gəncədən, onlar əlaqə saxladılar və gələcəklər. Hal-hazırda Sabirabadda, xüsusən Şəhriyar qəsəbəsində məni gözləyənlər var. 50-60 nəfər olduqlarını bildirdilər ki, gözləyirlər. Beyləqanda, İmişlidə, Füzulidə təbii ki, xeyli sayda insanlar gözlədiyini bəyənlədilər və mən əminəm ki, Azərbaycan vətəndaşları ayaqda olacaq və biz bütün dünyaya sübut eləyəcəyik ki, Qarabağdan vaz keçəsi deyilik. Ölkəmizin gündəmi artıq Qarabağ olub, hər kəs Qarabağı unudulmuş xatirəsini təzələməyə başlayıb və Qarabağ bizim xatirəmiz olmayacaq, Qarabağ bizim yaşadığımız məkan olacaq, vətənimizin bir parçasıdır, biz ora gedib gələcəyik. Bu günlər uzaqda deyil. İnanın, tam səmimi deyirəm, 2 milyon azərbaycanlı deyil, 1 milyon azərbaycanlı Horadiz şəhərində toplandığı gün vəziyyət dəyişəcək. Hər biriniz özünüzə cavabdeh olun, dostlar. Hər kəs, mən gedim, mən dostumu götürüm, gedim deyil. Digərlərinə iş yüz yoxdur. Hamı özünə cavabdeh olsa, biz orada 2 milyon olacaq. Biz bir-birimizi gözləsək, orada heç 10 nəfər də olmayacaq. Əgər özümüzə cavabdeh olsaq, bu iş alınacaq. Mən sizdən xahiş edirəm, hamı bir nəfər kimi gəlsin. Kimin imkanı yoxdursa, xaricdə yaşayan azərbaycanlılara müraciət eləsin, onlar dəstək olmağa hazırdır. Mənə
çox sayda Kanadadan, Amerika Birləşmiş Ştatlarından, Avropadan, İsveçrədən və digər bütün Türkiyədən, Güney Azərbaycandan, Rusiyada çox sayda vətəndaş mənə yazıb və hər cür dəstək olmağa, gələ bilmədikləri üçün maddi dəstək olmağa hazır olduqlarını bildirdilər. Mən onlara da dedim, mənim ehtiyacım yoxdur, mən piyada gedirəm və gedib çatacağım. Amma ehtiyacı olan insanlar ki olur, o insanlara dəstək olmağa çalışın dedim. Kiminsə imkanı olmaya bilər maşın tutmağa, kiminsə imkanı olamaya bilər oraca gəlib çıxmaq üçün nəqliyyat vasitəsini təmin eləməyə. Xahiş edirəm ki, onlara kömək edin dedim və hazır olduqlarını bildirdilər. Sizdən rica edirəm ki, utanmayasınız, bu dəstək istəyəsiniz. Elə bu videonun altında, bu canlı yayında istəyin dəstəyi, o dəstək də göstəriləcək, mən əminəm. Maşınlar olacaq, Gəncədən çıxacaq, digər bölgələrdən çıxacaq, Lənkərandan yazan dostlarımız oldu, qoşulacaqlar və digərləri unutduqlarıma görə məndən üzrlü hesab eləyərlər. Bakıdan gəlmək istəyənlər isə necə gələcəklərini soruşurlar. Müxtəlif nəqliyyat vasitələri gəlir ora, qatar da gəlir, bu axşam qatarla hərəkət edə bilərsiniz, səhər tezdən orada olacaqsınız və yaxud da maşınlarınızla gələ bilərsiniz, avtobuslar gəlir, Beyləqana qədər gələn taksilər olur. Müxtəlif vasitələrindən gələ bilərsiniz, Beyləqandan ora da uzaq deyil. Amma ümumi toplanmağa yer istəyənlər üçün biz qərara gəldik ki, əcdahanın heykəli var, funklorun aşağısı dairə, Azneft dairəsindən biraz qabaqda, Xalçaçılıq Muzeyi tərəfdə. Orada toplanmağı təklif edirik. Saat 10-da sabah insanlar orada toplansın və oradan maşınlarla hərəkət eləsin. Mən düşünürəm ki, hər kəs ora gələ bilər və orada toplanıb hərəkət eləmək. Biz bu məsələni kiçildə bilmərik özümüz üçün. Bugün bu an bizim taleyimiz həll olunur. Biz Qarabağı həqiqətən istədiyimizi bütün dünyaya, özümüzə, hər kəsə göstərməliyik. Azərbaycan hakimiyyətinə səslənirəm, bu məsələdə xalqına güvənsin, xalqına mani olmasın və vətəndaşların mövqeyini legitimləşdirsin və əlində silaha çevirsin. Bütün dünyaya bəyənləsin ki, Azərbaycan vətəndaşları Qarabağı vaz keçmək fikrində deyil, kiməsə pay vermək fikrində deyil. Mən şahid oluram ki, insanlar məcburi köçkünləri səsləyir ki, prosesə qoşulsunlar. Qarabağ bütün Azərbaycanlılarındır, tək məcburi köçkünlərin deyil. Ona görə hər birimiz gəlməliyik. Qarabağ yoxdur deyə biz bir-birimizi incidirik, ev üstündə davalar eləyirik. Qarabağ olsa belə olmaz. Eyni zamanda bizim tənqidlərdən biri də bundan ibarət olur ki, biz torpağımızı pay verə-verə gəlmişik Şah İsmail Xətai dönəmindən bugünə. Xeyr, biz Nadir Şahdan bugünə torpağımızdan işğalçılar pay ala biliblər. Biz heç kimə xoşluğuna torpaq verməmişik, işğal olunub dostlar. Biz hər zaman böyük güclər tərəfindən əzilmişik və işğala məruz qalmışıq. Çox xahiş edirəm ki, özümüz barəsində bu qədər neqativ fikirləşməyək. Bizim gücümüz çata bilməzdi nə SSR-yə, nə Rusiyaya. Biz Bakıda Siyanovu öldürməyə nail olmuşuq, amma torpağımızı yenə qoruya bilməmişik. Siyanov general idi və Çar Rusiyasının əsas generallarından biri idi. Biz Xürrəmlərə qalib gələcək gücdə olmamışıq. Babək 40 il döyüşüb amma. Biz 20 yanvarda şəhid vermişik. Sovetlərdən canımızı qurtarmaq üçün insanlar küçələrə çıxıb tankların qarşısında durub. Biz Qarabağda ermənilərdən çox şəhid vermişik, amma Rusun qarşısında dura bilməmişik. Bizə heç kim arxa olmadı. Türkiyə bizə heç kömək üçün vertolyot belə verməli. Bizə İran mani olmağa çalışdı. Bildi ki, bizim Qarabağımız əgər özümüzdə olsa, Güney Azərbaycan, Təbriz bizim iddiamız olacaq. Bizim Gürcüstandan dəstək almağımız mümkün deyildi. Qərb dövlətlərindən dəstək almaq əvəzində Amerika Birləşmiş Ştatları bizə qarşı 9-7-ci düzəlişi tətbiq elədi, sanksiya tətbiq elədi. Bizim torpağımız işğal olunur və bizə sanksiya tətbiq olunur üstəlik. Siz təsəvvür edirsiniz bu nə deməkdir? Yəni, Rusiyanın 366-cı alayı Xocalıda insanları o şəkildə qətlə yetirdi ki, insanlarda xof yarandı və torpaqlarını, evlərini qoyub qaçmağa məcbur qaldı. Bütün bunlar bizim gözümüzün qarşısında olub. Bütün bunlara qarşısında biz torpağımızı verib qaçmışıq, torpağımızı qoyub qaçmışıq demək heç düzgün deyil.
bunlar faktdır, bunları biz bir kənara qoya bilmərik. Azərbaycanda hakimiyyət davası gedib və bu da bizim negativ təsir göstərib. Amma hakimiyyət davası getməsəydi belə, biz yenə də qalib gəlməyimiz, torpaqlarımızı qorumağımız çox çətin məsələ idi həmin dövrlər üçün. Çünki Rusiya Qafqazlardan çıxarkən bir münaqişə qoyub getməli idi. Necə ki, Ukrayna və Moldovadan çıxanda Denestriyanı problemi qoydu getdi. Necə ki, Gürcistandan çıxanda üç problem birdən qoydu getdi. Və Gürcistanda vətəndaş müharibəsi oldu, amma öz torpağını qoruya bilmədi yenə Gürcü xalqı. Qamsaxurdiya nə qədər çalışdı, buna nail ola bilmədi. Demək ki, bizim yolumuz düz olub, biz hər şeyi eləmişik, amma az olmuşuq, gücümüz zəif olub, bütün dünya bizə qarşı olub. Çox gözəl ki, müstəqil Azərbaycanımız, üç rəngli bayrağımız başımızın üstündədir və bir dövlətimiz var. Bu günlərə gəlib çıxmışıq və bugün bir xalq kimi bir bayraq altında birləşmə imkanımız var. Bizim bir araya gəlmək, əl-ələ tutmaq üçün meydanlarımız var. Nə gözəl ki, Azərbaycan Respublikası adlı dövlətimiz var. Onun himninin sözlərini Əhməd Cavad yazıb, musiqisini Üzeyir Hacıbəyov bəstələyib. Nə gözəl ki, biz qaçanda başqa diyarlara qaçmamışıq Suriyalılar kimi. Öz vətənimizdə bir yerdən digər yerə köç etmişik. Nə gözəl ki, biz bir-birimizə sahib çıxmışıq və məcburi köçkün olarkən mən özüm də şahid olmuşam ki, insanlar bir-birinə qapı açıblar, bir-birinə sahib çıxmağa çalışıblar. Nə gözəl ki, biz bir xalqız ki, biz hər zaman tolerant olmuşuq. Öz içimizdə yaşayan nə rusları, nə talışlar, nə ləzgilər, nə udinlər, nə digər etniklər arasında fərq qoymadan qardaş, bacı, dost kimi bir yerdə yaşamışıq. Bir bayrağın altında birləşmişik. Heç vaxt biz bölücülüyə getməmişik. Bir-birimizdən bərk yapışmışıq. Ayrı seçkilik etməmişik. Bunlar çox gözəldir. Biz heç bir dinlərə fərq qoymamışıq. Bizim üçün xristiyan, yahudi olmayıb. Bizim üçün Azərbaycan vətəndaşı olub. Bir-birimizə vətəndaşlıq nöqteyi nəzərindən parçamız hesab eləmişik. Biz bütün bunları yaşayan xalqıq. Biz bütün bunları görən, bütün bunların içində var olan bir insanlarıq. Ona görə heç həvəsdən düşə bilmərik. Heç dayana bilmərik və mən bütün hamını ümidli olmağa, inanmağa, özünə inanmağa və fərdi şəkildə addımını atmağa çağırıram. İnanın ki, biz çox yox, 2 milyon deyirik, heç olmasa 1 milyon. Hansı ki, mən 2 milyona inanıram və əminəm, çünki reaksiyalar çox gözəldir. Oradaca toplansaq, dünyada bizə münasibət dəyişəcək və 1989-cu ildə dünyanın ən mübariz xalqı seçilmiş Azərbaycan xalqı yenidən 30 il sonra dünyanın ən mübariz xalqı seçiləcək. Və təsadüfi tarix deyil, 30 il sonra biz yeni bir nəsil yetişib və bu nəsil Qarabağı unutmayıb. Necə ki, 1989-cu ildə öz torpağı üçün, öz müstəqilliyi üçün, azadlığı üçün ayağa qalxan bir xalqın övladları 30 il sonra eyni yoldadırlar, eyni amal üçün əl-ələ tutublar, bir yerdədirlər. Biz buna nail olacağıq. Sabah, artıq 8 iyundur, sabah saat 16:00-da Horadizdə, Füzuli rayonunun Horadiz şəhərində çox gözəl abadlıq işləri aparılıbdır. Mən eşitdiyimə görə bugün orada yenə abadlıq işlərinə start verilib. Çünki bilirlər ki, çox sayda insan gələcək və abadlıq işlərini sürətləndiriblər. Çalışırlar ki, insanlar oraya gələndə görsünlər ki, biz işğaldan azad etmiş olduğumuz torpaqları necə abadlaşdırırıq. Mən beynəlxalq təşkilatlara müraciətə başlamışam və bu istiqamətdə iş gedir. Beynəlxalq təşkilat nümayəndələri, səfirliklər, Azərbaycanda qərb dövlətlərinin səfirliklərini dəvət eləmişim ora. Eyni zamanda bütün beynəlxalq mediaya müraciət eləmişik. Azərbaycan mətbuatı çox təəssüf ki, kimlərinsə tapşırığı ilə bu məsələyə kölgə salmağa çalışır, bloklamağa çalışır, verməməyə çalışır. Mən həmin insanlara səslənirəm ki, onlar bu günahı eləməsinlər, çünki mən onların adını çəkəcəm və bunu istəyirlər təhdid kimi qəbulləsinlər, amma onlara bunu mən bağışlamayacağım. Qarabağ üçün hərəkatı çıxma boğmaya salmaq olmaz. Bu, Rusiyaya, ermənilərə xidmətdir və bunu açıq şəkildə adları ilə deyəcəm. Nəzərə alsınlar və ehtiyatlı olsunlar. Biz vətəndaşıq və Azərbaycan məmurunun hər birinin üzünə demişəm və bir daha deyirəm ki, sizin işiniz aldığınız maaşın müqabilində, taladığınız pulların müqabilində